innallolmu'minunelladheena izukirallahu wajalatqulubuhum sual verilir ki əsr namazının girməsi kölgəsinin 1 ya 2 özü qədər uzunluqda olmasıyladır. Yəni hədisdə gələn odur ki, eee yəni bir şey qoyulur. Eee yəni zöhr vaxtı, zöhr vaxtı Zenitdə olduq zaman heç bir kölgə olmur. Sonra məğribə tərəf, məğribə tərəf artıq e, kölgə başlayır yaranmağa. Elə bil ki müəyyən qədər kölgə düşür. O kölgə olduq zaman artıq zöhr vaxtı girir. Və ondan sonra o kölgənin olduğu yerdən misli qədər misli qədər ə e, misli qədər olarsa e, artıq əsər namazın vaxtı girir. Yəni qoyulduğu yerdən yox, sonra o kölgə düşdüyü yerdə, yəni zöhr namazı yerdik zaman nə qədər kölgə yaranırsa və ondan sonra ə e, bir şeyin kölgəsi özü qədər olduğunuz zaman onda əsrin vaxtı girir. انما المؤمنون الذين اذا ذكر الله وجلت قلوبهم